Türkiye Silahlı Qüvvələri Barış Pınarı zonasına keçməyə cəhd edən PKK-YPG terror qruplaşmasının 3 silahlısını məhv edib. Oxu24.com xəbər verir ki, bunu Türkiye Milli Müdafiə Nazirliyi açıqlayıb. Qeyd edək ki, Türkiye Silahlı Qüvvələrinin və müxalif Suriya Milli Ordusunun Suriyanın şimalında bir tərəfli muxtariyyat elan edən Suriya Demokratik Qüvvələrinə qarşı başladılan hərbi əməliyyatdır. Suriya Demokratik Qüvvələrinin əsasını YPG terrorçuları təşkil edir. Yaşasın Türkiyə, yaşasın Türkiyə Mehmetciyev.